Salam, hər vaxtınız xeyirli olsun, hörmətli izləyicilərimiz. Xırdalanda 5 mərtəbənin yaxınlığında belə bir iki otaqlı evimiz satışa çıxıb. Qiyməti 27 min manatdır. İki otaqlıdır. Hal-hazırda təmir işləri gedir, yekunlaşmaq üzrədir. Belə bir həyəti var. Daxil oruq evə indi. Gülən kimi solda sanuzer qovşağıdır. Bura mətbəxidir. Təmir işləri yekunlaşmaq üzrədir. Aboyla lak işləri qalıb. Qazıdır, suyudur, işığıdır, hamısı varıdır. Bu ikinci otaqdır. Geniş otaqdır. Evin özü 5 mərtəbə deyilən yer var. Xırdalanda orada yerləşir. Yəni mərkəzi yola da yaxındır. Məktəbə, baxçıya yaxın, 5 nömrəli məktəbin yaxınlığındadır. Kombi xətləri də çəkilib gördüyünüz kimi. Qiyməti 27 min manatdır. 2 otaqlıdır. Belə bir həyəti də var. Satışda bundan da başqa evlərimiz var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın.